2 sot yarım torpaq sahəsində Kubcalı həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev qeyd etdiyim kimi 2 sot yarım torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Sənədi Kubcadır, evin və torpağın ipoteka üçün də yararlıdır. Əgər bank pulu ayırıbsa, ipoteka üçün əlaqə saxlaya bilərsiniz. Evin dörd bir tərəfinə keçid mümkündür. Kommunal və kombi xətləri çəkilib, kanalizasiya sistemi mərkəzidir. Ağac və güllər də əkilib, həyət qapısı jalüz qapıdır, yolu asfaltdır. Həyətə girişdə sol tərəfdə besetkadan inşa olunub. Bu palma ağacları da üstündə hədiyyədir. Yerləşmə yeri də Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Daxil olaq evə. Dəhliz yer üstü poldur, tavan hündürlüyü 3,30-dur. Sağda mətbəx yerləşir, pəncərəsi həyətə baxır. Mətbəxdən sonra sağ tərəfdə bir yataq otağı, pol laminatdır. Dəhlizin sonunda sağda ikinci yataq otağı. Solda üçüncü otaq. Hamam və sanitar qovşaq. İkisi birlikdə, yeri istipoldur, tavanı dartma tavandır. Və girişdə sol tərəfdə isə qonaq otağı 4-ün 7-yə inşa olunubdur. Pəncərəsi həyətə baxır. Evin yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Sənəd Kubcadır. Evin və torpağın yaşayış binalarına və qatar stansiyasına yaxın məsafədədir. Qiyməti 140 min manat. Real alıcıya endirim mümkündür. Qiyməti yenidən qeyd edim 140 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.